İsmailı rayonunun İvanovka kəndində Opel markalı minik avtomobili yol kənarındakı dəmir maniyaya çırpılıb. Nəticədə deformasiya uğrayan avtonəqliyyat vasitəsində sıxılı vəziyyətdə qalan 31 yaşlı İbrahimov Ramil Mütəllimoğlu aldığı ağır xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Onun meydi müayinə üçün Respublika Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin İsmailı rayon şöbəsinə aparılıb. Fakt araşdırılır.